Bu Mardinli məhləsi də Füzulinin Mardinli kəndindən köçənlərdir. Qarabağdan imkanlı adamları, tacirləri, mülkədarları dəvət ediblər Şuşada məhlələrin salınmasında kömək eləməyə. Kəsirlik qədim müştəridir, hamısını yer üzündən siliblər, qalmayıbdır. Bax, həmin darvaza, həmin o sökülmüş, dağılmış yer. Məmmədin yaşayış evi Şuşa şəhər rayonunun bank idarəsi, bəli. Bir dev seyflər də qalıb ya burada. Bu, onun arxa tərəfidir. Zülfüqar Hacıbəyovun evi kimi. Sadıqcan ev budur. Hamısı Sadıqcana aiddir ola. Bir hissəsi Bülbülcana aiddir, o tərəf hissəsi. Yerli tacirlərin, yerli burada imkanlı adamların vəsait hesabına tikilib bu hamam. Salam hörmət tamaşaçılar, biz hazırda Rasta Bazardan düşmüşük Mardinli məhəlləsinə. Sağ tərəfi çəkdiyimiz üçün əvvəlki verilişlərimizdə bu tərəfdən başlayacaq. Xatırladım ki, Şuşaya bünövrəsi qoyulandan sonra müəyyən illərdə başqa-başqa yerlərdən köçənlər olub. Bu Mardinli məhəlləsi də Füzulinin Mardinli kəndindən köçənlərdir. Və bəzi şeydə, Tofiq müəllim, Elçin müəllim, Mardinli də deyirlər. Bunun hansı daha məqsədə uyğundur? Hal-hazırda o Füzulinin o kəndi durur, əhalisi də yaşayır. Onların bir neçəsindən soruşmuşam. Tarixən onlar həmin kəndin adını Mardinli çağırırlar. Elə biz də Mardinli deyək. Amma biz Şuşalılar bu məhəlləyə Mardinli məhəlləsi demişik. Və çox düz qeyd edirsiniz. Pənah xanım vaxtında yox, İbrahim Xəlil xanım vaxtında Qarabağın ikinci xanı. Qarabağdan imkanlı adamları, tacirləri, mülkədarları dəvət ediblər. Hətta Naxçıvandan da gəlir. Bəli, Şuşadan Ordubaddan. Məhlələrin salınmasında kömək eləməyə. Ya burada daimi yaşayış məskəni özləri üçün seçməyə. Bu məhlənin də əhalisinin ilkin sakinləri, varlı adamlar, tacirlər, torpaq mülkədarları onlar salıblar. Bu məhlənin bünövrəsini onlar qoyublar. Oradan gəldikləri üçün də həmin yaşayış məskəninə elə məhlənin adını qoyublar, Mardinli məhlə. Tofiq müəllim oğul vurğuladı. Xüsusilə Çar Rusiyası dövründə Mardinli sözü Mardinli kimi ifadə olunubdur. Ona görə də demək olar ki, bugünkü deməli, müxtəlif internet resurslarında, kitablarda Mardinli kimi gedir. Biz də həmişə onu Mardinli kimi adlandırmışıq. Elə biz də Mardinli deyək. Mardinli məhəlləsi də qeyd olunan kimi digər ərazidən, Füzulidən gəlmə bir kəndin adı ilə bağlıdır. Bu sol tərəfdə nə olub? Bax, o uçuqlar. Sol tərəf... Oradan başlayaq. Burada xüsusi mülklər. Xüsusi mülklər idi. Kəsirlik qədim mülklər idi. Hamısının yer üzündən siliblər, qalmayıb. Bu Rasta Bazarda o dükanlarla bu məhəllənin əlaqəsi necə idi? Dükanlar o tayda olubdu. Yəni ki, buradan adi demək evlərə giriş çıxışlar evlər olubdu. Bəli. Ola bilər həyətdən olsun. Elə deyil Tofiq müəllim. Küçədən olsun. Yox, elə bu küçədən girilmişdir. Bəli, bu küçədən girilmişdir. Bir də Şirin su hamamının yanından. İndi ora gedəcəyik. Bu sağda nə olub? Burada da evlər olub. Burada da xüsusi mülklər idi. Həsən kişinin evi, Vəli Bəyovların mülkü. Vəli Bəyovların evi mülkü. Yoxdur. Yoxdur. Səfərəli bəy Vəli Bəyov. O Səfərəli bəy Vəli Bəyov 1861-ci ildə anadan olub. Qoris müəllimlər seminariyasını qutaran 3 ilk müəllimlərdən biridir. Bu insan olubdur. Bəli, Qoris müəllimlər seminariyasının görkəmli maarif xadimi, pedaqoq. Cəlil Məmmədquluzadəyə də dərs deyib o. Əbdürrəhim bəy Haqverdiyevə də dərs deyib. Ola bilsin, o nəsildəndirlər. Bəli, sonra o köçübdü Bakıya 1896-cı ildə. Bir dənə məktəb açıbdı, sonra müəyyən müddət gömrükdə işləyibdi və 1902-ci ildə rəhmətə gedib. Bakıda da Riyanlı məktəb var idi. Riyanlı məktəbdə bir il dərs deyib. Maraqlı cəhətlərdən biri odur ki, Aleksey Çenyevski ilə birlikdə vətən dili kitabını yazıblar. Və 40 il, 40 il o vətən dili kitabı... Ondan tədris olunur. Tədris olunur. Sonra gəlib Qazax, müəllimlər seminariyası Qori Qazaxa köçəndə. Bəli, bəli. Ancaq o kitabdan dərs keçiblər. Yəni, çox böyük maarif xadimi deyil. Çox görkəmli maarif xadimi olub. Görkəmli və 1902-ci ildə də xəstəlikdən dünyasını dəyişibdir. Ümumiyyətlə, Qori müəllimlər seminariyasında o kitabı çox geniş yayılıb. Hazırda təxminən...
bu ilin əvvəllərindən demək, Ada Universiteti Hafiz Paşayevin rəhbərliyi ilə bir bu kitabın təkrar nəşrini veriblər. Bir də Azərbaycan qəzetinin Aysav, Azərbaycan qəzeti dilimizə yox. Öz əlifbamıza tərcüməsi. Tərcüməsi yox, öz əlifbamıza verilməsi. O əsk əlifbayla idi, ona görə. Deyirəm də, əsk əlifbayla. O kitab yenidən nəşr olunur. Bu adı maraqlıdır da, yəni Azərbaycanda təkcə Azərbaycan türkləri yaşamır axı. Bunun ləzgisi var, avarı var, zaxoru var, yengilovu var, kürdü var, talışı var və s. Vətən dili artıq hamısını əhatə edir. Gözəl, gözəl addır. Mən ilk dəfə nəşr olunmuşdu o kitab? İlk dəfə var. Yox, bunlar ikinci dəfə elədi. İlk dəfə Çerneyevski tək buraxmışdı. O zamanki dövrüsün ilk nariyyəti idi. Birinci dərsi idi. Bəli, birinci dərsi idi. Çox böyük tarix. Burada dediyim o Vəli Bəyov, Fət müəllimin evi, Camal müəllimin evi. O nəsildən idi də onlar? Boştasənin evi. Hə, bunlar hamısı yoxdur. Bax, heç biri yoxdur. Bu da Məmmədin yaşayış evi. Bu çox maraqlı bunun memarlıq üslubu var. Mən ümumiyyətlə deyim ki, Şuşada memarlıq üslubundan ən çox arran memarlıq üslubuna xas olan detallardan istifadə edilib. Bu da həmin Şuşaya xas olan bina. Sonralar bu nə bina olur? Sovet dövründə banc idi də. Şuşa şəhər rayonunun banc idarəsi. Hamısı bu bina. Bəli, bəli, bəli. Bəli, bəli. Yox, o bördəki gördüyünüz orijinal başqa adamın evidir. Yox, arxa tərəf. Şey, ayrı məhəllədir. Ya o da yox, bura kiçikdir, yeni məhəllədir. O elə 2 mərtəbə olub ya 2 mərtəbə, yox 2 mərtəbə. Yox, damın dağıdıblar. 2 mərtəbə idi. Bunun damı nə idi? Taxtapuş idi. Taxtapuş idi, dəmirdən, dəmirdən. Qəribədir. Deyəsən onun burdan da giriş olub. Aşağı çökəkdi deyil, oradan da girişir. Yox, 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 bir dənə burda anadır. Və o nədir belə, giriş kimi verir? Pilləkənlərlə qalxırdılar yuxarı. Bu darbazadan girişdi, amma o pilləkənlərdən həyətə girişdi. Buradan həyətə, çünki bu orada fikir verirsiniz, zirzəmiyə keçid var. Oradan o tərəfdən, belə bu evin həyəti olub da bura. Bu bina onun davamıdır, ya o ayrıdır? Bu başqa evdir. Bu başqa evdir. Başqa evdir, bəli. Bu burada qutarırdı, piçi idi, bax o biniyə qutarırdı. Sonra onlar başqa binalardır, indi onların haqqında da çəkiləndə danışarız. Yaxşı, bəs bu niyə daşdan hörülüb, orta belə kərpişlə, orada buxarı zad olmuyor? Çox güman ki, olub da divar keçidi idi biz. Köhnə binalar üçün xarakterikdir, taxçalardır. Sözsüz taxçadır, buxarlar dedi, orada tüstü çıxmaq üçün peşbidir, burada əsas buxarı burada olubdur. İndi operatordan xahiş eləyərəm onu göstərsin. Deyə bax, buxarı görürsünüz, bir borusu buradan olub, bir deyə ikinci mərtəbədə yuxardadır. Bunlar da dolap deyirlər, dolaplar olurdu, ora yorğan döşək yığırdılar, qabqacaq yığırdılar, dərinlərinə yatacaq mitil deyirlər də, mitil yığırdılar, dayazlarına qabqacaq yığırdılar. Elçin, mən bura sonralar son illər, yəni Şuşa işğal olunana qədər. Son illər Azərbaycan Dövlət Bankının Şuşa rayon şöbəsidir. Deyib, seyflər də qalır burada, ha? Deyib, seyflər. Bəli. Bir, iki seyfdir. Bəli, bəli, o vaxtları bankın... Ancaq bank olub, da iki mərtəbəsidir. Bəli, bəli, bəli. Gözəl binaydı, heyf, heyf, heyf. Əli qurusun bunu bu günə salan. Sovet dövründə bu cür binaların əksəriyyətində müəyyən şöbələr, necə ki, orada polis şöbəsi, burada Merdilinin o tərəfində, bəli, ona görə bu təyinatdan istifadə olunubdur, bəli. Amma qədim üstünə də yazılıbdır, ha, yazılıbdır ki, yerli həmiyyətli memarlıq abidəsi Hacı Məmmədin yaşayışı. Özü 18-ci əsrdə tikilibdir bu, 18-ci əsrdə, yəni... Qalanın salındığı ilçilərdə 18-ci əsrin sonu yəqin 19-cu əsrin əvvəllərinə təsadüf edir. Tanahəli xanın dövrü yox, İbrahim xanın dövründə olar. İndi qəribə burasıdır ki, birinci mərtəbənin pəncərələri ancaq həyətə açılır. Görürsün ki, çəyə yoxdur. Görünür, içərini görünməmək üçün belə edir. Bu evin sahibi qəsdən bunu belə elətdirir. Bizim evdə də var idi belə, pəncərələr bağlanmışdı. Yox, bu artıq içəri tərəfi. Otaqların içi görür. Məndən daha yaxşı bilərsiniz, ikiniz də Şuşalısınız. Bu Merdinli məhləsi nadir məhlələrdəndir ki, Şuşada.
Bak görürsünüz evinle evin arasında ne kadar mesafe var. Küçük çok enli, rahat küçük olubdu. Hem de Şuşa əhalisi, bu Şuşanın demek olar ki, əhalisinin büyük sayısı bu Şuşada çok olubdu. Səbəbi necə niyə çok olubdu? Bak bu yaşayış evi deyim, mənim az çok bildiyimə görə varlı bir dövlətdir. Adam tərəfindən tikilibdi. Lakin bir müddət Zülfüqar Hacıbəyov bu evdə. Üzeyir Hacıbəyovun böyük qardaşı. Bilirik ki, onun da operettası var. Azərbaycan mədəniyyət tarixində görkəmli rol oynayır. Operettası Azərbaycanda bugün də oynanılır. Tiflisdə qastrol səfərlərinə gedib. Şuşada çoxlu tamaşalar hazırlayır Zülfüqar bəy Hacıbəyov. Və sonra bu nə olub bu bina? Bunun bir maraqlı cəhəti də odur. Siz Tofiq müəllim siz yaxşı bilərsiniz Elçin müəllim. Bax o zirzəmiyə girişdir, kərpiçlə hörülür. Oradan bir də girişdir. Bu onun arxa tərəfidir. Qabaq tərəfi o tərəfdədir. Və onun qabaq tərəfdən şəkili deyə bax budur. Zülfüqar Hacıbəyovun evi kimi. Burada sonralar Sovet dövründə yaşayış olub ya inzibati bina? Yox, yox, yaşayış olmuyor burada. Şuşanın maarif şöbəsi. Maarif şöbəsi yerləşir. Ondan qabaq mən də uşaq olmuşuq da. Mən şəxsən xatırlamıram. Maarif idarəsi sonra burada yerləşirdi birinci mərtəbədə. Abidələrin bərpa idarəsi. İlhamı Fətəliyevin rəhbəri elədiyi, bəli də. Tofiq müəllim, baxın burada da siz dediyiniz yer, bax burada yerləşirdi, bu aşağıda yerləşirdi. İndi bu da təhsil şöbəsinin bu viskasıdır deyə, bax üstündə yazılır. Təhsil şöbəsi üst mərtəbə. Təhsil şöbəsi üç tərəf. Bu darvazalar bu küçədəndir bu. Bu binanın da darvazası yeri var. Söküb aparıblar. Darvaza, bax üstün daşların bir hissəsi durur, bax o darvazanın üstün daşıdır. Oradan girişdin, üstü örtülü belə tağbənd şəkildə idi. Tunel kimi. Girirdin həmin binanın qarşı tərəfə. Taxta darvaza olub da təbii ki. Taxta darvaza idi. Bax belə sütun daşlarla örülmüş. Görürsünüz. Deyə yazılıb rus dilində Merdilinskaya ulitsa. Görünür ruslarda hərf olmadığı üçün E deyiblər. Sonra bura oldu Sadıqcan. Bu binanın bu binaya indi mən bir şey əlavə eləmək istəyirəm. O Bankişi dedik də burada. Ha? Dedik, bəs o bina ayrıldı orada. Sahibinin də adı yazılıb orada. Aha. Onu ayırmışdılar Sovetin vaxtında. İki mərtəbəli bina idi, bax bu da. Bu eyni kompleksdir. Bəli. Sadəcə olaraq bankı buradan ayırmışdılar, bir hissəsini eləmişdilər bank. Aha. Bu evin sahibinin kişinin mülkünün. Buradan da eləmişdilər bura komxoz evi. İki ailə, üç ailə yaşayırdı. Kommunal evdə. Kommunal ev. Deməli, bizim xalq artistimiz Firəngiz xanım Mütəllimovadlar ailəsi bu evdə yaşayır. Onların darvazası bax budur. Nə olub onda? Bu bina bunun deməli bu darvazadan girən binaya daxil olmur. Yox, onun da girişi burdanıdır, yanına. İkisi də? Yox, bu başqadır. Bu doktor Mənsur deyirdi, Şuşa sanatoriyasının bilər. Onun girişi hardan idi? Burdan. Atası ki, burdan bu deyir, göstərirəm, bax, deyib burdan. Pləkən olub da orada. Bəli, oradan. Olduğu şey, olduğu kimi göstərim də sizə, baxın. Pləkən düşürdü bura. Bax, həmin darvaza, bu da həmin, baxın, həmin o sökülmüş, dağılmış yer, baxın. İbiş Mamedov deyirdik rəhmətli, doktor Mənsurun atası, onların mülküdür bu bina. Elə dədə-baba onlarındır, ya əvvəldən ayrı adam yaşayıb burada. Onlarınkidir, xeyr. Onlar əsrli köhlü Şuşalıdırlar. Və burada nə olub təxminən bu boşluqda? Burada Mərdilli məhləsinin məscidi. Məscid bu yerdədir, axı burada kino teatr da var. Elə həmin məscidi eləmişdir. Sonra olmuşdu Vaqif kino teatrı. Bayaq ona görə dedim ki, Şuşa şəhər əhalisi burada ona görə çox olub ki, bütün Şuşa şəhər əhalisi, bax burada məscidini sonradan Vaqif kino teatrı çəkir. Bax bu hissədə, bax bu hissədə. Bu ev ki var,
Bunun yanından düşürdük. Aralıqdan. Orada kassaydı. Kassa yanına keçirdim. Satılan yer. Taxta pilləkənlərindən qalxırdıq məscidin yuxarı hissəsinə. Oranı eləmişdilər künozal. O məscidin minbəri zadı olubdur. Yox, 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 yox. Məhlə məscidləri kimi, o biri məscidlər kimi. El adi bina kimi, hə? Yox idi. Amma böyüyüdü. Mamay məscidi kimi də təxminən. Hə, sonrakı yox, biraz böyüyüdü. Yox, ona böyüyüdü, böyüyüdü. Yox, quruluşu demək istəyirəm. Elə böyüyüdü ki, onu kinoteatra çevirmək mümkün oldu. Zalda xeyr, mən minarə baxımından deyirəm. Yox, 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 bu yerdən hündürdür. Buradan pilləkənlərlə kino qutaranda pilləkənlərlə düşürdük bu küçüyə. İki qapısı var idi, böyük qapısı. O giriş qapısı oradan, çıxış qapısı da buradan. Sonra ki bu şəhərin yuxarı hissəsində sanatoriyanın yanında kinoteatr tikildi. Boğazı kinoteatrı. O da indi yoxdur. İşğal vaxtı söküblər. Buranı verdilər o körlər karlar cəmiyyəti var idi qavaqlar. Onlar burada tikiş seyxaşmışdılar özləri üçün. Həmin bu məscidin içində. Və bu meydanda nə var idi? Baxın mənim, bax burada, burada, bax düz burada. Burada bir dənə bulaq var idi. Merdinin mənzili bulağı. Öz də bulaq ağacın içindən çıxırdı deyə. Ona biz uşaqlar ağaç bulaq deyirdilər. Elə deyirdilər. Ağaç bulaq. Bəs onun hörgüsü zadı yox idi. Yox, yox, yox. O biri gördüm. Suyu haraxıb gedirdi. Çarhozu var idi. Çarhozu var idi. Bu məhəllədə deməli. Bu məhəllə buradan su götürürdü, bəli. Evlərin içində su olmayıb da. Olubdu. O sonrakı dövrdə. Sonrakı dövrdə çəkildi kimin evində hər kəsin özü. Sadəcə olaraq Şuşa cəmiyyəti hər kəs öz məhəlləsindəki bulağa sünni verirdi. Və bu nə bu boşluq olub bura? Hələ belə plaşat qaydı bura. Belə boşluq idi. Meydan kimi boşluq idi. Onun üçün deyirəm də Merdinlidə biraz genişlik var. Elə bil məhəllə nəfəs alır. Tofiq müəllim deməli birinci verilişimizdə siz bizim qonağımız deyildiniz. Qışın o pis vaxtı gəldi, küçələrə girmək olmurdu, palçıq, qarzat. Ona görə ümumi operatorlarımız müəyyən qadrlar çəkib, bu verilişdə verəndə tamaşaçılar çaşmasın ki, birdən-birə payızdan keçdilər qışa. Yox, həm yəni, də bu uçulan, dağıdılan evlərin taxtapış hissəsi, taxtası, daşları, yolları tökülmüşdü. Tökülmüş getmək olmurdu, çəkiliş də çox ağır idi. Bir tərəfdən də bağlıydı da bu tərəfdən. Bilirəm, sağ olsun bizim biz operatorlar, bütün çətinliyə baxmayaraq. Bu kolları indi bir deyib içirlər. Bura girmək mümkün deyildi, uşaqlar sağ olsunlar. Cəngavər kimi girdilər, içərdən də çəkdilər. Burada görürsünüz, həmən dediyimiz ambar burada da var. Görürsünüz, dəmir, Şuşaya xas olan dəmir məhəccərlərləndir. Bunun girişi hardan olub? Bunun girişi qabaq tərəfdən de görükür. Amma bu eyvandır, elə mi? Eyvandır, həyətə baxır. Eyvan bir otağı əhatə edib, iki otağı. Dedi, o yaxınlaşıb görmək olar da, pəncərələrin sayından bilmək olar. Və bu binanın özü nə olub? Bax, bu onun ilkin vaxt. İlkin. Deyib də, qabaqdan çəkmişsiniz. Kimin evidir? Sadıqcanın. Sadıqcanın evi budur. Arxa tərəfə, o qabaq tərəfdən. O həyət hissəsidir, qabaqdan da çəkərdi. Çəkəri, indi burada bir maraqlı cəhət var, onda mənim yadıma düşdü. Hamısı Sadıqcana aid deyil, bir hissəsi Bülbülcana aiddir, o tərəf hissəsi. Bu, Sadıq Əsədoğludur. Ancaq Sadıqcan kimi bizim Mirzəsadıq. Adı olubdur, Mirzə Sadıq Əsədoğlu. Sadıqcan. Sadıqcan ona əzizlənmə mənasında Sadıqcan deyilmiş. Bilirəm, onu çox istədiyi üçün bizim musiqi şünaslar biraz səhv eləyirlər ki, Sadıqcan Azərbaycan tarını dizdən çıxartdı sinəsinin üstünə. Xeyr, o sinənin üstünə İran tarını çıxardı. Sadəcə olaraq Azərbaycan tarını təkmilləşdirmə aparıb və orta mahurdur, mahur hindidir, zabıl seyqahdır, orta seyqahdır, yetim seyqahdır. Seyga bu muğamlara özünün çalğı alətin əlavə eləyibdir və o çalğı aləti də bütövlükdə tarın imkanlarını da genişləndiribdir. Bunun özü Sadıqcan. Bax, həmin Sadıqcanın şəkilidir. 1846-cı ildə Şuşadan alınıbdır. Siz dediniz kimi, deməli, həm Azərbaycan musiqisi kimi, həm də ki, 1902-ci ildə də dünyasını dəyişib. Bütün şərqdə, İranda, Türkiyədə də məşhur idi. Tiflisdə məşhur idi. Bəli, özünün də ansamblı var idi. Özünün də ansamblı var idi və o ansamblın təşkillədiyi konsertlər digər ölkələrdə vala köçürülmüşdü. Şeydə Riqada, bir də Varşavada vala köçürüblər. Ansambl deyəndə yəni triolardır, belə hə, yoxsa böyük ansambl? Yox, yox, onlardan ancaq trio olurdu. Tar, kamança, bir də hərdən bir
arkada ritmi tutmak için nağara çalandan da istifadə edirlər. Çünkü o dövrün xanəndələri hamısı qaval vurmağı bacardıkları için ritmə əlavə ritmə ihtiyacı olmurdu. Məhlədə də qoz ağacı, o da deyəsən armud ağacıdır. Bax, o siz deyən armud odur. Hə, başqa həyətin ağacıdır. Baxın armud ağacına. Bax, şor armud dediyimiz budur. Uşaq üçün ən xarakterik olan arpa payız, papa aylarda yetişir o. Elə indi yetişən vaxtıdır. Anladım. Bəli. Sadıqcanın adını seçəndə biz heç vaxt unutmamalıyıq ki, Sadıqcan, Bülbülcan, ondan sonra Keçəçoğlu Məhəmməd, Hacısı və digərləri hamısı bir məktəbin, məktəbin də rəhbəri Xarrat qulu olubdur. Xarrat qulunun adını heç vaxt unuda bilmərik. Unuda bilmirik, amma siz uşaqlar onun yaşadığı yeri unutmuşsunuz. İndi kimdən soruşuruq, heç birisi. Əksəriyyətini unutmuşlar. Dəxli yoxdur. Hə? Hər halda o cür böyük nəhəng adamın adını siz tədqiqatçılar, siz uşaqlar tapmalıydınız. Mən bilirəm, hər halda uşaqların boynuna düşməlidir. Xarrat qulu Azərbaycan musiqi incəsənətinə dualar bəxş edib. Belə bir adamın evini bugün bilməmək. Mən onun şəklini tapa bilmirəm. Heç bir yerdə yoxdur. İradınızı qəbul edirik, çox düzgün iraddır. Belə düz də yerində vurğuluyursunuz. Amma iş burasındadır ki, bu şura hökuməti qurulanda bu cürə gözəl, möhtəşəm binaların, evlərin, mülklərin, yerlərinin hamısını pərən-pərən saldılar. Sibirə göndərdiyin Sibirə göndərdi. Güllələdiyin güllələdi. Yuxarıda şəhərin yuxarısında uçuqlarda aparıb güllələdiyin orada güllələdi. Türmədə, bayildə güllələdiyin orada güllələdi. Yerdə qalanlar da qorxularından demədilər bu kimin evidir. Deyib, niyə? Tutardılar yaxasına, gəl sən də bu nəsildənsən, gəl. 19-cu əsr musiqimizin inkişafında Bülbülcanın da böyük xidmətləri var. Ümumiyyətlə Şuşa musiqiçiləri içərisində öz səsinin tembiri ilə, məlahəti ilə, həzinliyi ilə seçilən musiqiçilərdən biri olub. Bu da onun şəkildir, baxın. 1841-ci il danadan olub, 1927-ci ilə qədər. Bu Bülbülcandır. Özü də bu Bülbülcanın bir xasiyyəti olub, qədim qəzetlərdə İqbaldır, Sədai Həqdir, mən o teatr tarixini araşdıranda araşdırırdım. Bu xara papağı çəp qoymaqda xüsusi mahir imiş. O eyni zamanda belə də özündən razılıq. Razılıq, belə ağayanalıq rəmdi kimi. İlham əlim, 30 il o tifistə yaşayıb, Gürcü ilində mükəmməl bilirmiş və Gürcüstanda onun konsertləri olubdur. Gürcüstanda mən indi Behbudovun, Məcid Behbudovun evindən danışan-danışanım, amma yeri gəlib. Tiflisdə Zadəganlar klubunda bir də Kazyonlu teatr deyirdilər. O binada Azərbaycanlılar vaxtaşırı, hətta bəzən yay vaxtlarında həftədə bir dəfə konsertlər veriblər. Sadıqcanın bəhrələnən Şuşada bir çox tarzənlər olub. Yəni tar həvəskarlar da belə deyək də, ifaçıları falan. Çox üzr istəyirəm, mənim bir daim də İmran Şəfiyev, mən eşdiyimə görə, böyüklərimizin dediyinə görə, rəhmətli Süleyman Ələsgərov yoxdur bizim bəstəkarımız. Şuşada uşaq vaxtı daim İmran tar çalmaq öyrədirmiş ona. Gözəl tar çalırmış, İkinci Dünya müharibəsinə gedəndə tarı da özü ilə aparıb. Orada Rus komandir o tara görə nəsə bunu təhqir eləyəndə tarı vurub başına, tarı sındırıb. Sonra da dəhsən rəhmətli gülləliyib və ya dizbata gedib. Heç. O məşhur sizin Şəfiyevlər nəsə bəli, budur? Bəli, o. Deməli, keçdik qabaqdan. Hə, hə, ön tərəfə. İndi əsas, burada mənim sizin gözünüzə də bir sualım olacaq. Deyirsiniz ki, bu ev Sadıqcanındır, o biri də Bülbülcanın. Bax, içəridən bir-birinə girişlər var. Görünür, sonradan əvvəl başqa adamın evi olub, sonradan bölüblər. Yəni əcür, bax onu mən aydınlaşdırırım. Mən ön hissədən göstərməmişdim. Xahiş edirəm, bax göstərin bunu yaxından. Bax, bu evi, bax bu evi, sağ tərəfdəki evin lap yaxından palqonudur. Tirləri qalıbdı bir dənə. Bax, həmin evdir. Bax, həmin evdir. Həmin evdir. Bəli, həmin. İndi bu Sadıqcanın evi bu tərəfdir. O tərəf Bülbülcanın evidir. O tərəfdə bəli. Və niyə bir giriş bir dənədir? Giriş. Yox, bax, bir deyək, bu bir giriş burdandır. Əsas giriş bir deyək, arxa ilə burdandır. İndi yuxarıda da fikir verin.
Bu evden o eve keçi dediği kapı da var. Ah İlhan müəllim. Bəli. Burada giriş sonradan koyulup, bura pencere olup bunun için mi? Ola bilər. Sonradan bura kapı koyulurlar. Kim koyup bu kapını? Ki bu evler ki keçdi kommunal təsərrüfat şöbələrinə, hökumət müsadirə elədi. Müxtəlif ailələr yaşayırlar burada. Bildim onlar bölüblər. Ha bax burada pəncərəni söküb bu çərçivədən görükür. Bura təzədən qapı qoyublar ki burada bir ailə, onu burada bir ailə. Onu mən başa düşdüm. Bax yuxarıda başqa ailələr. Bu Sadıqcanın evidir. Sadıqcanın evindən Bülbülcanın evinə o qapı nətər ola bilərdi? O bax sən fikir o sonradan da öyle, əvvəldə tikintidə olub. Olsun da bir adamın evi mülkü olub bəlkə bölüblər, amma bu evin İki evin də əsas girişi buradır. Hər halda yəni demək istəyirəm ki, yenə də o qüvvədə qalır ki, sağ tərəf bizdən sağ tərəf ilə Sadıqcanın evidir, sol tərəfdə Bülbülcan. Mən belə eşitmişəm. Sadıqcanın evini dəqiq bilirəm. Bülbülcanın evini böyüklərdən eşitmişəm, Bülbülcanın evini. Aydındır. Böyük mülklərdə əvvəllər bir nəfərə məxsus olmurdu ki, ya qardaşı, ya Bülbülcan da Sadıqcanla beraber dost olub, ama dost olub, arada bə. Keçi də ola bilməzdi, nəysə. Məhəllə haqqında da bir qısa məlumat verim, tamaşaçılarımız üçün aydın olsun. Bu məhəllə iki hissədən ibarət olub. Nə mənadır? Nə, bu əlimdə tarixi sənət var mənim. Bak bu, Çar Rusiyasının Qarabağda, o cümlədən Şuşada əhalinin siyahıya alınması. Göstərim. Mərkəzi Tarixi Dövlət Muzeyi SSR, bak. Fond nömrə 821. Bu əhalinin Qarabağda siyahıya alınmasını özündə əks etdirən sənəddir. İli hər halda SSR-i təşkil olunduqdan sonra da 22-dən sonradır yani. Bunu fondlaşdırıblar SSR-nin vaxtında. Davətləşmənin başlanğıcında olan məsələdir. Amma siyahıya alınma gedib Çar Rusiyasının vaxtında, Qarabağ Çar Rusiyasının tərkibinə daxil olandan sonra. Bax burada bu tarixi faktdır da bunu fikir verin, burada yazılır məhlənin adı. Mərdinli məhləsi kimi tanıdığımız məhlə iki məhlədən ibarətdir. Qaraxan bəyli və Mərdinli. Tofiq müəllim, o sənəddə nə yazılıb? Mərdinli yoxsa Merdinli? Rusça ə hərfi yoxdur. Rus dilində ə hərfi yoxdur. Yoxdursa deməli elə 5 ailə Qaraxan bəyli kəndindən, Füzulinin 9 ailə Mərdinli kəndindən köçürülüb. Bu solda ev qaldı, bu çox da qədim ev deyil. Bu hər halda bir məlumat verərdiniz. Bu nə evdir bəs? Bu Zərgər Mahmet kimi tanıdığımız şəxsin mülküdür. Yəni bu uçuq bina olub. Əvvəli kimin olub bilmirəm. İcazə alıb bu, bunu veriblər qərarı ilə, yerli hökumətin qərarı ilə. Bu gəldi buranı bərpa elədi, tikdi. Elə Şuşalılar da hamı bunu Zərgər Mahmetin evi kimi tanıyırlar. Bir dənə o balkon hissəsi var, bax görürsüz, o balkon hissəsini artırıbdı bu çıxardıb şöyle. Və yaxud da ki orada balkon olubsa başqa cür olub da. Bax belə bu dayaq verib ki altında, yani. Altında belə dayaqlar, bu primitiv dayaqlar bu Şuşaya xas olmayandır. Aydındır. Tofiq müəllim, həmin şəkildir də baxın. İşğaldan əvvəl. Hə, həmin evdir bax. Həmin ev. Sağda da evlər olub, elə tarixi şəxsiyyətlər yaşamayıb. Yox, Şuşalıların evləri deyilmiş. Evlər kəsili evləri idi, bəli. Bax, bu evdə çox əzəmətli ev olub deyəsən, amma sonralar bu da kommunal ev idi də, bir neçə ailə yaşayırdı. İndi Çölqala məhləsinə düşəndə mən qabaqdan baxaram, tanıdığım ailənin evidirsə, onu mən deyərəm. Bu bina Çölqalaya düşür. Yox, bura Mərdinlidir, biz o fasad hissəsi ora düşür də, Çölqala məhləsinə düşən yeri. Burada Ramiz kişi var idi, onun evi var idi. Doktor Nadir deyirdik, diş həkimi. Onun bir gözəl evi vardı. Bunu göstərirəm. Bax, onun evi buydu, bax bu. Bax, burada hasar gedirdi belə. İndi görünür o köhnədən evlər olub burada. Sonra bu hasarı çəkib qabağını bağlamışdılar. Aha. Burada bu tərəflərdə Tak Süleyman deyildi, onlar olurdu, onların evi vardı. Bəs biz nə üzvəyik, bu da qədimi binadır. Bu da qədimi binadır, burada Valdə xala deyildi, Valdə xala gəl yaşayırdı.
Bəli tərəfdə başqa ailə yaşayırdı. Biz də çox qəribədir. Görürsünüz buxarların hamısını xüsusi pişmiş kərpiclə tikiblər. Hə, bu içəridə də divar peçdir. Buxara peçi, hə, onları. Divar. Bu da deməsə sonra kommunal ev kimi istifadə olunur. Hə, o Ramiz dediyimiz adamın evi burduydu. O Mürsəlov deyirdim, prokuror oğlu rəhmətli Sultan Orta Məktəbdə bizimlə. Mürsəlov bu evdə bir bağməzə də kişi idi rəhmətli. Burada kirakeş qalırdı. Bu məşhur şirin su hamamı bu. Bunun deyəsən suyunu Natavan xanım öz bulağından bəli, bəli, bəli. 1873-cü ildə Xan qızı Xurşudbanu Natavan İlham müəllim Şuşaya, o vaxtları Şuşada su qıtlığı var idi. Şuşaya su çəkdidi. Sarıbaba dağına, elə mi? Bəli, bəli. Və o vaxtları onun bir çeşməsindən Şuşa əhalisi su daşıyırdılar. Əhali deyib ki, Xan qızı Xurşudbanu ya ki, bəs onun çəkilməsi üçün uzun böyük bir vəsait lazımdır. Xan qızı Xurşudbanu Natavan isə bir xeyriyyətçi kimi, bir mesanat kimi, yəni həm Azərbaycan görkəmli şairəsi kimi, o deyirdi ki, kəmər boyunca qızıl pul xərcləməyə yəni mənim borcumdur. Çünki Şuşa şəhər əhalisi tək ki, o suya olan tələbatın ödəsin. Həmin o su ilə də işlədiyinə görə, bax bu şirin su hamamı, adlanırdı şirin su hamamı. Bəs bunun inşası kimi məxsusdur, Tofiq müəllim? Onun da mənə işlədiyimə görə, bunun da memarlığını Kərbəlayı Sərxan Qarabağı verir. Bəli. Yerli tacirlərin, yerli burada imkanlı adamların vəsaiti hesabına tikilib bu hamam. Mən Qoruq İdarəsinin direktoru işləyəndə, bu hamamın qarşısında bir 5 mərtəbəli yaşayış binası tikmişdilər. 36 mənzilli ya 40 mənzilli. O binanın, bu hamamın üstünün kümbəzlərini dağıtdılar. O təzə tikilən binanın bünövrəsindən çıxan bütün torpağı, daşı, kəsəyi töktülər. Kümbəzdən bu hamamı bastıdılar, qaldı. Üstünü də asfaltladılar, oldu plaşatka. Bəli, tamam doğrudur. Mən Qoruq İdarəsinin direktoru işləyəndə bizim rayon partiya komitəsinin birinci katibi vardı, Niyaz müəllim Hacıyev. Bir dəfə onun yanında olanda dedim, Niyaz müəllim, burada bir gözəl hamam var. Bir də mən də qoymuşuz, orada işləyirəm. Köhnə qədimi binaların, arxitekturlu binaların qeydiyyatını qeydiyyatıdır. Hə, onda o çotun aparırdıq, hesabatın. Dedi, neyin əmək fikrindəsən? Dedim, icazə versəniz, bu hamamı çıxardardıq təzdən yerin altından. Ba dedi bura böyük vəsi. Dedim yox ey. İməcili ilə bunun içini çıxardıq təmizləyək. Hamam yerindədir. Bir dənə üstünü kümbəzlərini dağıdıblar. Dedi ki yaxşı elə. Bunun içindən 200-300 maşına yaxın torpaq daş çıxartdı. Əlinə. Burada yüklüyürdülər maşına. Amma qazanxana zat dururdu da hamısı. Onun qazanxanası bax burada katelni var idi. O katelni yoxdur. O katelnidən gəlirdi. Qaba bunun İlkin olaraq bunun odunxana deyirdik. Qazan, sən deyirsən qazanxana. Qazanxana da deyilir, orada, külxana da deyilir. Hə, o burada Qaçaqara da külxançı deyirdilər. Burada o odununla yandırıb isti suyu verilmişlər bura. İndi bu hamamın çox belə orijinal hamam deyil. Deməli qutardıq bunu, açdıq, təmizlədik. Girdik ki, hamam içəri ilkin qədimi vəziyyətdə nə tərdirsə elə də qalıb. Heç ya da bir yüngülvari İçində söküntüsü vardı, bir də kümbəzləri dağıtmışdılar. Sonra mən rayon partiyaya, orada ki, mənim qoruq idarəsindən gətdilər bu, deyil, bu inzibati binaya, rayon partiya komitəsinə başqa işə dəyişdilər məni. Orada yenidən xahiş elədim ki, bu binanı, bu hamamı çıxartmışıq, gəlin buranı bərpa eləyək. İşləməsə də hamam kimi, bərpa eləyək, heç olmasa tarixi abidədir də bu. Sonra mən burdan məni dəyişdilər, Məişət Xidməti İdarəsinə rəis getdim. Rəis gedəndə bizim bir nazirimiz vardı, Aleksenko adında. Mən bir dəfə Bakıda nazirlikdə onun qəbulunda olanda göstərdim şəkillərin buna. Baxdı, dedi, bu gözəl binadır, orada nə eləmək olar? Dedim, hamam kimi istifadə eləyək də şəhərdə, hamam, sauna, yeni bir xidmət növ olsun. Dedi, nə lazımdır, mən eləməyə hazıram. Gəldim mən Şuşada bayaq adın çəkdi, İlami Fətəliyev, Abidələrin Bərpa İdarəsinin rəisi. İlami müəllimə dedim ki, bunu plana saldırmaq olar, nazirimiz razıdır. Sizin baş idarədə plana saldıraq, Bərpa Mədəniyyət Nazirinə tabi idi onlar. Dedi, sənətləri şeyləsin, nazir də göndərsin, mən də düzüm qoşum. Beləcə saldırdıq plana. Bərpa planına saldırdıq, ilkin vəziyyətinə gətirdik, kümbəzlər düzəldi, içinin tavanlarının o
Ros pisləri deyirik. O rəssamlar işləyirdi ki, onu qədimə. Divar rəsmləri. Divar, onlar da hamısı bərpa olundu. Amma içəridə bir dənə böyük bir çarhovuz düzəltdik. Göstərəcəm indi o şəkli. Sauna, hamam kimi fəaliyyət göstərsin. Məsələn, o Şuşanın Rus əsgərlərinin, Sovet əsgərlərinin burada olan vaxtı idi da 89-90-91-ci illərdə. Onların generalları gəlirdilər həftədə bir dəfə burada bu saunanın buradan xidmətdən istifadə edirdilər. Bir dəfə general buranın işçilərinə, buranın mənim qardaşım işlədirdi. Bu uşaqlara burada deyib ki, mən çox yerlərdə olmuşam. Amma bu gözəllikdə, bu yaraşıqda mən hamam sauna görməmişəm. İndi sonra ermənilərin işğal dövründə ermənilər buradan ancaq su götürmək məqsədi ilə istifadə ediblər. Su götürmək. Sonra bir vilayətin bir baş prokuroru vardı İsaqulov familiyalı. O Allah rəhmət eləsin bizim köhnə icra başçısı Bəhmənov Nizami ilə Moskvada bilmirəm hardasa görüşüb. Nizamiyə demişdi ki, o hamamı nə gözəl düzəltmisiniz. Gedib orada istirahat edirik biz hərdən. Ya, sonra da ermənilər işlətmədilər. Buranı elə ancaq su götürürdülər oradan. Bura hazırda təmir olunduğu üçün görürsünüz ki, hasara alınıb və elə yeri gəlmişkən bu üz binadan da nəsə bir bak, maraqlı fakt varsa deyin. Bu binanı görürsünüz də nə vəziyyətdə salıblar. Bax, həmin binanın işğaldan əvvəlki şəkili və paralel olaraq da Tofiq müəllimin danışdığı Şirin su hamamının şəklini göstərmək istəyirəm. Yəni giriş hissəsi. Bax, həmin küçədir. Həmin küçədir. Bax, bu. Bu, həmin bu binadır. Mən arxamda dayandığım bina. Sağdır. Bax, bu isə həmin o Şirin su hamamıdır. Rəşid Behbudovun da, başçı Nəcmə Behbudovun da müsahibələrində deyir ki, biz Merdinli məhəlləsində doğulmuşuq. Ata mülkümüz Merdinli məhəlləsində. Amma siz deyirsiniz ki, bildim. Siz də deyirsiniz ki, bu çöl qalıya aiddir. Bax, mən üzr istəyirəm. Bax, buradan ki, aşağı düşən insanlar, yaşayan insanlar var idi. Hamı buranı çöl qala məhəlləsi kimi. Həm yaşlı nəsil, həm cavanlar. Əslində buranın bir hissəsi, bax, bu sağ tərəfi. Sağ tərəfi, Merdinli məhəlləsidir. Çöl qala məhəlləsi, bax o gecə məktəbi deyirdik, gecə məktəbindən aşağı gedən hissədir. İndi çöl qalası haqqında danışacağım, var Rəşid Behbudovdur. İndi düşürük Rəşid Behbudovun. Öz müsahibələrində deyirlər ki, ata mülkümüz orada olur. Gəlin biz də ondan yekunlaşdıraq bu Merdinli məhəlləsi. Tovib müəllim, bax ev burada olub, harada təxminən belə, nətər göstərə bilər? Bax. Elçin müəllimdə təəssüf ki, buranın da fotosu yoxdur. Fasatı, onu Rəşid Behbudovun qızının Rəşidə xanımın yoldaşı. Bakıda da o mənə zəng elədi, çox xahiş elədi ki, kişinin, məcid kişinin, Rəşid Behbudovun ata mülkünün şəkili. Mən çox şuallardan maraqlandım. Bir dənə şəkil tapdıq. Burada bir dənə qaraj var idi, rəssam səfər deyirdik, motosiklet sürürdü. Onun bir deyib, bax burada bitində. Bir dənə o düşmüşdü kadra. Ev düşməmişdi. Burada iki mərtəbəli böyük mülküdür. Fasad hissəsi bura baxırdı, bu da onun həyəti idi, plaşatqası, bax bu hissəsi. Bu ağaçdır o məhləyət. Bəli, bəli, bax bu burada, bax, indi bu torpaq yığılan yerdə o kişinin Məcid Behbudovun mülkü idi burada. Məcid Behbudov 1873-cü ildə elə Şuşada doğulubdur. Elə cavan vaxtlarından xanəndəliklə məşğul olubdur. Hətta Sofiya şəhərində, Təbrizdə, İstanbulda, qastrolda olubdur. Və onun musiqi kollektivinə daxil olanlardan biri Fikrət Əmirovun atası Məşədi Cəmil Əmirovdur, Qurban Primovdur. Bunlar hamısı onun Şirin Gözəlovdur, məşhur Leyli Məcnunun ilk tarçalanlardan biridir. Bunun böyük oğlu Ənvər Behbudov, o Rəşid Behbudovdan böyükdür. 20-ci əsr əvvəllərində doğulub. Novosibirski, Xabarovski, Kazan, Rostov teatrlarında rejissor quruluşçudur və baş rejissor işləyib. Bir müddət gəlib Bakıda 1966-69-cu ildə opera və balet teatrında rejissor olub. Koroğlu operasını
İlk dəfə İsmail Hidayəzadə tamaşa qoyub, sonra Sultan Dadaşov quruluş verib, sonra Mehdi Məmmədov. Bir quruluş da məhz Ənvər Behbudova məxsusdur. Eyni zamanda yaxşı muğamlar oxuyub, Tiflisdə uzun müddət yaşayıb, hətta Rəşid Behbudov da Tiflisdə anadan olub. Orada Kazyonlu teatrda, Zadəganlar evində, indiki Rustavelli teatrının binasında da konsertlər veribdi. Məcid Behbudov, Üzeyir Hacıbəyovun Leyli və Məcnun, Nəsli və Kərəm, Şah Abbas və Xurşud Bani, Məşədi Cəmil Əmirovun Seyfəl Mülk operalarında baş rolları oynayıb. Rəşid Behbudovun da dünya şöhrətlidir, Azərbaycanı bütün dünyada tanıdıq. Başçısı Nəcibə xanım Rəşid Behbudovdan böyükdür. O 1947-ci ilə qədər Tiflis Dövlət Dram Teatrında işləyib. 47-ci ildə o teatr bağlanıb, gəlib Bakıda Musiqili Komediya Teatrına. 49-da bu teatr bağlandı, bir müddət o filarmoniyada işlədi. 56-cı ildə bərpa olunandan sonra Musiqili Komediya. Təzədən Nəcibə xanım yenə o teatrda. Oğlu bir oğlu da var idi, estrada müğənnisi idi, rəhmətə gedib o. Bax, bu belə çox məşhur ailə olublar, Elçin müəllimin sözü var, onu da eşidək. Behbudovlar ümumiyyətlə Şuşada, Qarabağda tanınmış bir nəsil olubdur. Siz doğru vurguladınız, 1873-1945-ci illərdə Məcid Behbudov, yəni ki, görkəmli Azərbaycanın muğam xanəndəsi kimi tanınmış, həm Qarabağda, həm Gəncədə, həm də siz vurguladığınız kimi Sofiyaya gedib. Bəli. Və eyni zamanda onu vurgulamaq istəyirəm ki, onun siz deməli biz əgər evinin yerində durub danışırıqsa, evindən elə bir şəkil yoxdursa, siz burada ki, alın çəkdiniz. Məşədi Cəmil Əmirovun adını çəkdiniz. Bir də Məcid Behbudovun. Hər ikisinin şəkillərini sizə göstərirəm. Xahiş edirəm, burada operatorlar göstərsin. Onu da vurgulamaq istəyirəm ki, Məcid Behbudov Riqaya qramofon şirkəti tərəfindən dəvət olunur. Onun səs yazıları həmin o şirkət tərəfindən qramofon şirkətlərinin 1910-cu ildə 1910-cu ildə eyni zamanda sizin sözünüzə qüvvət olaraq Üzeyir Hacıbəylinin Leyli və Məcnun Əsli və Kərəmdə, Leyli və Məcnunda, hətta Şuşada da o rolu Şuşada da Şuşada, Qarabağda, Gəncədə çox mükəmməl şəkildə ifa eləyibdir. Rəşid Behbudov da Azərbaycanda tanınmış bir müğənnidir və Behbudovlar nəslinin sonuncu görkəmli nümayəndəsilərindən biri kimi Azərbaycan mədəniyyət tarixində görkəmli iz qoymuşdur. Rəşid Behbudov nəinki Azərbaycandır? SSR-də. SSR nədir? Dünya. Bütün dünya tanıyırdı Rəşid Behbudovu. Rəşid Behbudov Azərbaycanın sosial səməyə qəhrəmanı. Azərbaycanın vizit kartından biriydi. Arşın Malalan filmində baş rolu oynayıb. O film 100-dən çox ölkədə sevilə-sevilə baxılan filmlərdən biridir. Allah bu nəslin də dünyasını dəyişənlərə. Həm də 80-ə qədər xalqın dilində, 80-ə xalqın dilində 70-dən çox mənə oxuyubdur. Hər ölkədə. O ümumiyyətlə Rəşid Behbudov hara gedirdisə, o millətin dilində mütləq bir mənə oxuyubdur. Yadınızdadır, Quyuluq məhləsində biz çəkiliş aparanda Rəşid Behbudovun bacısı oğlanlarının evini göstərdim. Göstərdiniz. Rəşid Behbudov mənim qaynatamın doğmaca dayısıdır. Qohumsuz ki, belə icazə versə, sözünüz əlavə yoxdursa, əziz tamaşaçılar, bununla da Merdinli məhləsi haqqında söhbətimizi yekunlaşdırırıq, keçəcəyik növbəti verilişimizdə başqa bir məhlə haqqında sizə məlumat verməyə. Sağ olun. Çölqala məhləsinin başlanğıcındayıq. Gəldə bu küçədə də daş döşəmə var. Daş döşəmə idi. Burada asfalt olmuyor. Nərman Nərmanovun göndərişi ilə Qəhrəman Şirinbəyov Moskvada aviasiyanın üstünə daxil olur. Gəldik, çatdıq Süleyman Ələsgərovun mülkünə. 17 məhəllə bulağından da biri buydu. Bu da Çölqala məhəlləsinin məscididir.